Gördüyümüz baxın bu evi hardasa bir neçə həftə bundan öncə satışa təklif etmişdim sizlər üçün. Yəqin ki, kanalı daimi izləyən dostlarımız bilər. Hal-hazırda bu evin qiymətinə endirimi olunub. Bugünkü gündə də sahibi niyyət məqsəd satmaqdır. Ona görə də qiymətdə endirim olunub. Bugünkü gündə sizlərə 88 min manatla baxın təklif olunur. Bu gözəllikdə ev. Darvaza hissəsidir. Həyətinə artıq bir neçə avtomobil daxil ola bilir. Zirzəmi hissəsidir. Şəxsi tikili bir mülkdür. Demək, bax gördüyümüz kimi birinci mərtəbə qaraj hissəsi betonlanıb. Geniş bir əlavə köməkçi sahələr var ki, gələcəkdə hər hansısa bir məqsədlər üçün istifadə edə bilərsiniz. Çox möhtəşəm bir evdir. Həqiqətən də tərifə layiq. Bugünkü gündə axtardığımız bütün müsbət xüsusiyyətlər bu evdə mövcuddur ki, sizlərə təklif olunur və siz hal-hazırda belə bir evi bugünkü gündə 88 min manata mümkün deyil ki, satışda görəsiniz. Mümkün deyil. 88 min manata. Baxın, əsas giriş qapısıdır. Əsas qapıdan artıq evə daxil olduq. Bütün otaqlar dəhliz vasitəsilə bölünür. Solda evin mətbəx sahəsidir. Geniş bir mətbəx sahəsi var. Geniş işıqlı otaqlardır. Divar kağızları, laminat, qapılar hamısı zövqə uyğun seçilib. Həqiqətən də burada möhtəşəm iş görüblər. Burada otaqlardan biri 4 otaqdır. Mətbəxi də saysaq, mətbəx də bir otaq kimi istifadə eləsək, hardasa 5 otaqdır, 5 otaq. Burada sanitar qovşağı da çox geniş evdir, çox geniş evdir. Yerləşmə yeri də olduqca əla bir yerdir. Xırdalan şəhərində Af Park yaşayış kompleksinin arxa istiqamətində. Uğur marketə yaxın bir məsafədir bu yerlər. Burada isə evin geniş bir qonaq otağıdır. Şəbəkə pəncərələrdən istifadə olunub. Evin xarici görünüşü, iç görünüşü, daxili dizaynı, hər bir şey möhtəşəmdir. Qiymət də 88 min manatdır. Xırdalan şəhərində Af Parka yaxın məsafədə yerləşir. Hündür, quru bir ərazilərdir. Sağ olun, salamat qalın.